Musa Quliyev sosial şəbəkələrdə özünə məşğulluq proqramı çərçivəsində əhaliyə verilən ev heyvanlarından narazılıq edilməsi məsələsinə münasibət bildirib. Quliyev Əmək və Əhalinin Sosial Siyasət Komitəsinin iclasında bəzən ev heyvanlarının verilməsində narazılıq olduğunu qeyd edib. Mən bilmirəm, bu nə qədər əsaslıdır və ya obyektivdir. Biz qoca heyvanların da şəklini sosial şəbəkədə görürük. Bununla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi daha interaktiv işlər görməlidir. Mətbuat xidmət işlərini yaxşı görür, amma bu məsələlərdə daha operativ cavab verilməlidir. Biz çalışmalıyıq ki, özünə məşğulluqla bağlı parlamentdə dilənmələr təşkil edək və məsələləri birlikdə müzakirə edək. Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva Bakıda yeni doğulan üçəmlərin ailəsinə maddi yardım verilməsi barədə göstəriş verib. Birinci xanım Mehriban Əliyeva Heydər Əliyev fondunun üçəmlərin doğulduğu valideynlərə ailəsinə maddi yardım göstərilməsi barədə göstəriş verib. 3 illik övlad həsrətində olan üçəmlərə sahib olan ailənin başçıları müvafiq yardım və hədiyyələrə görə birinci vitse-prezidenti Mehriban Əliyeva minnətdarlıqlarını bildiriblər. Fransanın məşhur Geo jurnalı Azərbaycana qarşı təxribata yol verib. Jurnalın son nömrəsində Azərbaycan işğal altındakı torpaqlarına həsr olunmuş 16 səhifəlik reportaj verib. Jurnalın əməkdaşı Patrick Boatenin müəllifi olduğu reportajda Qarabağ ərazisinin əzəli erməni torpaqları kimi təqdim olunub. Talış və Madağız kəndlərində erməni mövqələrinə də baş çəkən Boate Azərbaycan tərəfini aqressor kimi təqdim etməyə çalışıb. Bəzən məmurlar prezidentin bütün əməyini yerə vururlar. Həmkarım Musa Quliyev az öncə çıxışında dedi ki, əhaliyə verilən heyvanların qoca olması ilə bağlı şəkillər yayılır. O şəkillərin düz olduğunu bilmir, amma mən deyim ki, bu şəkillər düzdür. Həmin heyvanlar qocadır. Bunu deputat Araz Əlizadə Əmək və Sosial Siyasət Komitəsinin iclasında əhaliyə verilən heyvanlarla bağlı şikayətlərdən danışarkən deyib. O bildirib ki, nazirlik düşünmədən qərar qəbul edib və əhaliyə heyvanları verib. Əslində cins heyvanlar verilməlidir ki, onlar sürülərini inkişaf etdirsin. Axı sən bu heyvanları öz cibindən almırsan, buna büdcədən pul ayrılır. Cavan nazirdirlər, çox gözəl, amma artıq yuxarıdan gedirlər. Deyirlər ki, sənə verilən heyvan xəstədirsə, ver bizi məhkəməyə. Yerli bazara kəsilmək üçün heyvan çıxarırlar. Onların da qiyməti 600-700 manatdır. Amma nəzərdə tutulmuş millik heyvandır. Xəstə heyvanlarla o ailə evini necə dolandırsın? Necə inək vermişsiniz? Niyə insandan soruşmursunuz ki, bu malın keyfiyyəti nədir? Soruşmurlar ki, bununla qazana biləcəksən, məhsul götürə biləcəksən. Gəlin, cənab prezidentin əməyini yerə vurmayaq. Gəlin, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi işinə diqqət yetirək. Qanunları qəbul etmişik. Onların necə işləməsini də diqqət edək. Bir həftədən artıqdır ki, ASTV-nin sədri vəzifəsindən azad olunan Arif Alişanov mətbuatın gündəmindən düşmür. Bu dəfə onun ailə həyatı ilə bağlı sensasiyon sayıla biləcək məlumatlar yayılıb. Arif Alişanovun xanımı, Hesablama Palatasının auditoru Mehriban Alişanova keçmiş sədrindən boşanıb. Bildirilir ki, bu ayrılıq prosesi Alişanovun işdən çıxmasından bir qədər öncə baş tutub. Mehriban Alişanova hazırda Hesablama Palatasının 5 auditorundan biridir. Onların bu evlilikdən 3 övladı var. Qeyd edək ki, boşanmağa səbəb kimi Arif Alişanovun son zamanlar şəxsi həyatında baş verən proseslər göstərilir. Arif Alişanovun Dövlət Televiziyasının sədri olmasına baxmayaraq, özünü bu postda qeyri-adekvat aparması, həyatındakı xanımla içki məclislərinin rəftarı onun ailəsində ciddi narazılıqların yaranmasına səbəb olur.